Əziz tamaşaçılarımız, növbəti sujetimizi Vəfa Dermatoloji və Estetik Klinikadan təqdim edirəm. Müsahibim bugün bütün kosmetoloji prosedurları ürəklə, güvənlə etibar edəcəyim həkim kosmetoloq Türkan xanımdır. Kosmetoloji prosedurlardan çox danışanlar var. Ümumiyyətlə, çoxlu sujetlər çəkirlər, sosial şəbəkələrdə də müxtəlif paylaşımlara rast gəlirik. Amma mən istəyirəm ki, biz fərqli bir yanaşma edək. Bugün kosmetoloji prosedurlardakı yanlışlardan, yanlış texnikalardan, ümumiyyətlə yanlış yanaşmalardan istəyirəm danışaq. Xüsusən də dolğular barədə. Əsasən də dolğulara yanlış yanaşmalardan və eşitdiyim bir neçə bəzi şayələr var. Onlar haqqında istəyirəm ki, sizdən ətraflı məlumatlar alam. Çox sağ olun, Elviyyə xanım. Çox gözəl bir mövzuya toxunmuş olduq bugün. Əslində, mən bu mövzular haqda hər zaman pasiyentləri bilgiləndirməyə çalışıram. Marifləndirməyə çalışıram. Fəsadlar və yanlışlar çoxdur. Və mən bu yanlışlar haqda danışmaq istəyirəm. Ən çox pasiyentlərin verdiyi sual birbaşa, yarım qramlıq gel neçəyədir? Bu haqda danışmaq istəyirəm. Yarım qramlıq gellər bəli, var. Amma bu pasiyentlər bu yarım qramlıq geli nəyə görə istəyirlər? Təbii ki, qiymətinin aşağı olduğu üçün istəyirlər. Amma biz bilirik ki, bir neçə şirkət var ki, yarım qramlıq gellər bəli istehsal edirlər müəyyən qablaşmada və bu yalnız dodaq üçün nəzərdə tutulmuş fillerlardır. 0,5-0,6 gellər olur və onların qiyməti 1 qramlıq gellərdən daha baha çıxır. Və bu səbəbdən də insanlar o geli yox da, daha ucuz gel axtarırlar. Təbii ki, o yarım qramlıq gelləri xanımlar, bəylər istəməyəcək. Onların istədiyi daha ucuz, daha əlverişli qiymət olsun. Hansı məqamda qalırıq? Deməli, burada 1 qramlıq gellərdir. Və bu 1 qramlıq gellər bir neçə insanlara istifadə oluna bilərmi? Xeyr, qətiyyən, ümumiyyətlə qadağandır. 1 qramlıq qablaşmada biz bilirik ki, təbii fillerlar 1 qramlıq steril qablaşmada yerləşdirilir və bu pasiyentin gözü önündə açılmalıdır. 1. İstehsal tarixinə qədər şpritsin üstündəki addan tutmuş karopkanın üstündəki ada qədər hamısı bir-birini tamamlamalıdır. Karopkanın üstündəki istehsal tarixindən tutmuş şpritsin içindəki şpritsin istehsal tarixi və bitən tarixinə qədər hamısı bir-birinə uyğun gəlməlidir. Yəni, müraciət edən insanlar buna fikir versinlər. Verməlidirlər, mütləq şəkildə. Çünki mən bunu, belə deyək, gələn hər kəsə mən bu haqda məlumatı verirəm və sevirəm də bu haqda məlumatı verməyi. Çünki yetərincə məbləğ götürüb orada daha ucuzlu filleri vura bilərlər. Yəni, belə hallarla da çox rastlaşırıq. Yarım qramlıq gellər nədir? Bir qramlıq gel pasiyentə vurulur və heç bir ümumiyyətcə məlumat verilmir. Pasiyent də baxmır, başı çıxmır. İstifadə olundu müəyyən qədər filler, yerdə qalanı isə atdılar kənara və bunu başqa bir pasiyentə yarım qramlıq adı ilə vururlar. İstifadə edirlər. Yəni, bu artıq sterilliyini tamamilə itirmiş fillerlərdir. Filler bir insan üçün, yenə də qeyd edirəm, əgər bu steril qablaşmada yerləşdirilibsə, bu bir pasiyent üçün açıldığı halda yalnız onun üçün sterilliyi saxlamış olur. Yəni, qeyri-pasiyent doğmasına belə istifadə etmək qətiyyən mümkün deyil. Çünki heç kim heç bir şeydən sığortalanmır. Hə, gəldik o mövzuya. İqlanı dəyişsən, ucluqlar dəyişilsə necə? Bəli, ucluqlar dəyişilsə də bu heç bir şeyi dəyişmir. Yəqin ki, məni anlayan artıq anladı. Burada biz aspirasiya edirik hər zaman damara düşüb düşmədiyimizi yoxlamaq üçün. Aspirasiya üsulu etdiyimiz üçün bizim ümumiyyətcə iqlanı, ucluğu dəyişməyimiz heç bir şeyi dəyişmir. Sterillik yenə də olduğu kimi özünü saxlamış olmur. Heç bir sterillikdən burada söhbət gedə bilməz. Türkan xanım, məqsədimiz izləyicilərimizi marifləndirməkdir. Bir qram geli bir dəfəyə buruna istifadə etmək düzgündürmü? Əslində, bu da bir qəliz bir mövzulardandır ki, pasiyentlər, yenə də deyirəm, marifli olmadığı üçün bir çox yerlər bundan istifadə edərək insanları aldadır. Bir çox hallarda pasiyentlər yaxınlaşırlar, təbii ki, marifsiz olduqları üçün, burun dolğusuna gəlmişəm, neçəyədir, filan qiymətə və pasiyentlər gəldi, proseduru aldı və çıxdıqda mən korreksiyaya nə zaman yaxınlaşmalıyam sualı verdikdə onlara bir ay, iki ay sonra korreksiya vızdı və yaxınlaşdıqda nə qədər ödəməliyəmin qarşısında, bəli, əlavə ödənişiniz
bu dəfəki ödənişinizdən daha aşağı olacaq və biz sizə endirim etmiş oluruq. Bu doğrudurmu? Yəni buna inansınlar mı patientlər? Xeyr, qətiyyən. Yəni bunu israrla deyirəm. Qətiyyən bu şeylərə, bu sözlərə aldanmayın. Çünki birinci növbədə fikir verəcəyiniz tək fillerinizin adı, soyadı və ya istehsal tarixindən başqa da siz fikir verməlisiniz ki, sizin burnunuza ümumiyyətcə nə qədər filler istifadə olundu. Belə deyək, ən problemli burunda ilk dəfə 1 qram istifadə oluna bilər. O da 1%-2% götürə bilərik. Ümumiyyətcə, buruna maksimum 1 qram gel istifadə olunur. Necə olur ki, patient ikinci dəfə yaxınlaşdıqda, patient ikinci dəfə ödəniş ödəmək məcburiyyətində qalır. Patient əgər ilk dəfə pul ödüyüb filleri alıbsa və o gel bitənə qədər həkimə və ya kosmetologa pul ödəmək məcburiyyətində deyil. Onun korreksiyası həmin pulun içinə daxil olmalıdır. Çünki patientləri aldadırlar, onun gelini başqasına istifadə edirlər və ya onun gelini, eynisini bir ay sonra ona pulla satırlar. Və adı olur ki, biz ilk dəfə sizə preparatın öz qiymətini aldıq, ikinci dəfə sizə əl haqqımı alıram. Ümumiyyətcə, belə bir şey yoxdur. Və ya 0,2, 0,2 istifadə olunur, bütöv gel istifadə olundu deyə iddia bildirirlər. Yəni, bu şeylərlə insanları, ümumiyyətcə, burun dolğularında insanları çox aldadırlar. Türkan xanım, sizə çox təşəkkür edirəm. Bugün sizin verdiyiniz tövsiyələrdən xeyli marifləndik. Əziz izləyicilərimiz, əgər kosmetoloji prosedurlar keçmək istəyirsinizsə, buyurun Vəfa Dermatoloji və Estetik Mərkəzinə, Türkan xanıma, istər dodaq dolğusu, istərsə burun şəkilləndirmələr və yaxud digər kosmetoloji prosedurları tam əminliklə Türkan həkimə həvalə edə bilərsiniz.